də dünə səhv vasitə ilə müraciət etdikdən sonra bu gün mənə Azərpoç vasitə ilə çatmış sizin məktuba göndərilmə haqqında çatmış belə bir kağız göndərilib. Xaşirəm zəhmət oluz baxılsın. Baxasın. Belə bir cırıq aldı, mənə bir kağız gəlib, skoclu halda gəlibdi. Yəni bu saxta olduğunu, yəni buna əminəm ki, bu tam yarasız bir vəziyyətdə mənə kağız gəlib. <coughs> kanalımıza müraciət edən şikayətçi Knyaz Mirzayev bildirir ki, o 11 il orduda xidmət edib. Yaralandıqdan sonra çalışa bilib. Vətəndaş əlavə edir ki, hazırda ciyərində qälpə var, lakin həkim baxışı zamanı bu ciyərdə nəfəs alma problemi kimi qeyd olunmub. Şikayətçi 11 ildir hər ay 200 manat sığorta şirkətinə vəsait ödədiyini, ancaq onlar tərəfindən əməliyyat üçün lazimi pul ayrılmadığını da əlavə edir. Sizə müraciət etdikdən sonra mənə müəyyən yerlərdən zənglər gəlib, bəs mənə yardım edilməsi barəsində, mənə köməkli göstərməsi barəsində zənglər gəlib. Mən heç kəsən burada, heç kimdən pul istəmirəm. Sadəcə olaraq cənab Əlibaşovmandanla sizdən bir dənə xahiş edirəm ki, mənim bu məsələmla bağlı lazımi tapşırıqları verəsiniz. Bu məsələ ciddi baxılsın. Hal-hazırda mənim sizə dediklərim hər bir kəlmə dəqiqdir, düzgündür. Mən mənə verilmiş hərbi həkim komissiyasından keçmiş haqqında belə bir ciyərimdə qəlbi olmanın haqqı var. Rənginin sənəti var mənim müəllimdə burda burda göstərilmiş sənətdə Həşimin yazdığı rəy. Xahiş edirəm buna bir dəqiq baxılsın. Sizdən artıq dərəcədə xahiş edirəm ki, orada rəy yazılıb ki, digərində problem var. Bunun güyə nəfəs ala bilməməsindən şikayəti var. Sizdən artıq dərəcədə xahiş edirəm. Bu gün bu qərarlar mənə verilirsə, mən kiməsə sizlərə müraciət etmirəmsə, bu gələcəkdə hansısa bir şin fəsadına gətir çıxarda bilər. Sizdən artıq xahiş edirəm cənab Ali Başkomandan. Mənim xidmət xidmətimə görə təhrif fərmanlarım var cənab Ali Başkomandan. Mən heç bir şey yalan danışmıram. Mən vəzifə borcuna uyğun olaraq tam dəqiq xidmətim eləyirəm. Bu da medallar, medallarım, girişqaları, çağızları. Hərbi hakim komissiyasının mənə verdiyi o rəyi sizdən xahiş edirəm ki, tam araşdırılsın. Bu sığorta çağazının e, mənə verdikləri ağır dərəcəli diaqnozdan kağızdır. <coughs> Bu mənə xidməti yararlı olmam haqqında verilən sənəddir. Mənim ağciyərimlə bağlı heç bir şey yazılmayıb burada verilən sənəddə, diaqnozda. Mənim dişlərimə 7 milli qavağı olmasını göstərilibdi. Sizdən artıq xahiş edirəm. <coughs> mənə çox yerlərdən deyirlər ki, ki, bəs səni incidəcəklər, səni Onlar böyürlüb belə şəxslərdir. Mən də tək heç nə demirəm. Mən cənab Əli başqanım, sizlərə güvənmirəm, sizlərə inanıram, inanıram ki, mənə dəstək olacaqsınız. Mən 11 il xidmətəm var. Mən 11 il xidmət edirəm cənab Əli başqanımdan. 11 ildə ayda aylıq 200 AZN-ə yaxın, aylıq 200 AZN. Mən sığorta şirkətinə pul ödəyirəm sağlamlığın varlığında. Bu gün onlar 11 ildə hesablayanda 24-25 min manat pul eləyir. Bu gün onlar mənim sağlamlığımı bərpa etməlidir. Bəs bununla bağlı ıı, mənə 2700 manat pul vəzifəti yazılıbdı. <coughs> mən də yenə sizlərdən xahiş edirəm. 2700 manat mən həmin müalicəmi, yəni ödəmir. Ödəmir. Açıq əməliyyat hərbi qospitalda keçirilir. Mən də onu istəmirəm. Açıq əməliyyat lazerdən, yəni mən sığorta şirkətinə ödədiyim üçün mən lazer əməliyyatı yəni keçirə bilərəm vətəndaş kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edərək bu məsələyə diqqət ayrılmasını və onun əməliyyat olunması üçün göstəriş verilməsini xahiş edir. Sizdən artıq də yazılı xahiş edirəm. Bir hər bir qulluqçu olaraq, bir Azərbaycan vətəndaşı olaraq mən inanıram, siz mənə dəyəq olacaqsınız. Mən inanıram, siz mənə bu məsələmlə bağlı ciddi göstərişlər verəcəksiniz. sizlere inanırım sizlere güvenirim